görüntülər yaxınlarda YouTube-da peyda olub. Azadlıq Radiosu, Nastaya şevriyyə mə televiziya proqramının məlumatına görə Qazaqstanın Almatı vilayətində həbsxana işçiləri şikayət etdiklərinə görə məhbuslara beləcə işkəncə verir. Onlardan bir də şikayət yazmamğı tələb edirlər. Video təxminən 5 dəqiqə davam edir. İşkəncə prosesinin nə qədər sürdüyü isə bəlli deyil. Qazaxstanın Ədliyyə Nazirliyi hadisədən sonra xüsusi komissiya yaradıb və həbsxananın 14 əməkdaşının cəzalandırıldığını bildirdi. Nizami insan komissiyasının qərarı ilə idarənin 7 əməkdaşı işdən kənarlaşdırılıb. Müəssəsənin rəisi vəzifəsindən azad edilib, həmçinin onun 2 müavini Daxili İşlər Nazirliyi orqanlarına xaric ediliblər. Həmçinin vilayət penitensial xidmətinin rəhbərliyi ciddi şəkildə məsuliyyətə cəlb edilib. Polgosti. Məlumub ki, həmin videonun müəllifi məhbuslardan biridir və ola bilsin ki, indi onun özünü də cəzalandıracaqlar. Çünki həbsxanalarda mobil telefondan istifadə qadağandır. Nastoyashy Evri me televiziya proqramı yazır ki, hadisənin baş verdiyi Zarechniy qəsəbəsindəki bir neçə cəza çəkmə müəssisəsində 2018-ci ildə də belə hallar baş verib. O zaman iki kolonun rəisi və onların müavinləri vəzifədən azad edilmişdilər. Nəstanə şəhrindəki məlumatına görə, təkcə bu il Qazaxıstanda ümumilikdə 21 həbsxana məhbusu işdən azad edilib. Bu və digər maraqlı videoları izləmək üçün YouTube kanalımıza abunə olun.